Buş gördük dəyərli izləyicilər, Ermənistan yenə öz bədbin murdar niyyətini ortaya qoyubdu. Belə ki, bir neçə gün əvvəl Naxtəvanın Şahpuz rayonu ərazisindəki ərazisində, ərazisində əlverişsiz hava şəraitinin nəticəsində azaraq Ermənistana keçən iki hərbiçimiz Axın Bəbirov və Hüseyn Axundovla bağlı Ermənistan Baş Prokurorluğu həbs qərarı veribdi. Bu barədə prokurorluğun yaydığı rəsmi məlumatda bildirilir. Qeyd edək ki, E Ermənistan tərəfi rəsmi olaraq hərbçilərimizə Ermənistan sərhədini qanunsuz pozma, silah və sursatdan sursatdan daşıma maddələri ilə cinayət cinayət şübi açyıbdı. Əslində biz Azərbaycan ictimaiyyəti və dünya ictimaiyyəti həmin hərbə əsirlərin geri qaytarılmasını gözləyirdi. Aşağı göründüyü kimi Ermənistan onlarla bağlı artıq hüquq müstəvisində bir E, ə iclası açıb və yəqin ki, onların məhkum olunaraq cəzaya e, cəza verilməsi barəsində tədbir görülməsini istəyir. Və e, bu da onların bəd niyyətindən, bədnamlığından xəbər verir. Çünki e, Azərbaycan və Ermənistan hazırda sülh müqaviləsi imzalamaq ərəfəsindədirl. Belə bir danışıqlar gedir, amma Ermənistanın bizim bayrağımızı yandırması əhmə özdə rəsmi bir şəxs tərəfindən əsirlərimizə qarşı belə rəftarın olması, onların işgəncəyə məruz qalması, sonunda da onlara həcsin açılması bir daha ermənlilərin daşlaq mahiyyətindən uzaqlaşa bilmədiyindən xəbər verir.